Bismillahirrahmanirrahim ve bihî nestaîn. In, İnnehu hayrun nâsirin ve mu'în. Ve sallallahu alâ seyyidinâ ve nebiyyinâ ve âlihî tâhirin ve lânetullâhi alâ a'dâihi. Masmâ'în min al-ân ilâlikâ ayyümetin nahmaduhu ve nestaînuh. Demə 17-ci xutbənin 3-cü hissəsində Həzrət bu insanları ki, iki yerə böldü. Buların barəsində təqribən bir azla Demə olar ki, dərnə gedir buyurur ki, lillahi əşku. Allaha şikayət eləyirəm min məşərin ya işun zəhalan və ya mutunə zıllalən. Allaha şikayət eləyirəm, Allaha panah aparram. Və bir növ həzrət Allaha şikayət eləmə ilə və Allaha panah aparma ilə bu iki dəstəbə və iki sinifçi böldü. Bunlar iddia eləyirlər e, cemaata hakimliyi əldə etməyə qabiliyyətindöyüc və cemaata höküm çıxartmaq və qəzavət və qazılı eləmək iqtidarında özlərini hesab eləyirlər. Amma əvvəldə dedimisdir də hamısının ki, onların ona nə e, belə təqva cəhətdən nə ləyaqətləri yoxdur, nə elmi cəhətdən ləyaqətləri yoxdur. Səsat məsələni bilmirlər, başa düşürlər. Hətta o yəqin elədi dedikləri sözdə Hazret buyurdu ki, əksər hallarda e, şəkkiləyirlər ki, görəsən düz dedi, ya yox və aksər hallarda da səhv dediklərini sözdür iddia edərlər düz dedik və hətta zəmanətini belə hazır olarlar ki, zəmanət də versinər, mühür də vursunlar ki, biz mən zəmanət verirəm bu sözümə ki, mənim bu sözüm düzdür. Halbuki o söz səhv sözdür. Amma bəzən üsstüstə düşəndə bunun belə bir sözü elə həqiqətdə doğuradı, amma bu həqiqətin əsasını bilmir həqiqəti bilmir. Sadəcə fikri düşüb həqiqətin üstüstə, onda da tərəddüd eləyər və ə e, sözünün yalan olmağına çox ehtimal olar. O sözü təsdiqləməz və ona zəmanət verməz. Amma bu yandakı səhv sözlər və e, batıl fikir olar, bunu zəmanət deyər, təsdiqləyər, mühürlər ki, mən bu sözümə zəmanət verirəm ki, bu söz nədir? düz sözdür ki bu ki ikinci birinci ikinci hissəsində həzrət geniş şəkildə danışmışdı. Burada da gəlib onların o düşdüyü mövqeyin lap pisliyinə işarə edir. Deyir bu cürə yaşayan alamlardan ye'ishu nu cuhalan, cahl kimi özdə bu formada cəhalətlə yaşayan insanlardan Allaha şikayət eləyirəm və yamutuna zullalan və Allaha şatir edirəm bu cürə zəlalətdə ölen adamlardan ki bucradə cəhalətdə yaşadılar və bucradə nə eddilər zəlalətdə öldülər. Yəni ömürlərinin əvvəlindən axırına qədər mərhələlər keçdikcə insan həyatında, insan həyatında baş verən hadisələr bəzən insanı daxilən təkan verir və insanı bəzi mərhələlərdə ayıldır. Bəzi həqiqətlər insan üçün üzə çıxarılır. Dünya hadisələri, təlatümlər, hətta əqaid qalan bəhsində də fəlsəfəsini izah edəndə bucradə Bir də budur ki, bu imtahanlar, bu təlatümlər, bu hadisələr ki, baş verir insan həyatında, bunlar insanın bir bir təsiri də insanın özündə olur ki, insan qəflətdən ailər batil yolda olmağından nəyin çəkinir. Amma bu hadisələr ki, həyatda baş verdi, bunların cəhaləti o qədər güclü oldu, o qədər elə bir şey necə deyim, möhkəm oldu. Hətta bunlar və Hazrail əleyhissalamların başının üstünə gələndə və bunlar o bölümün can verməyin acısını, ağrısını çəkəndə də belə nə edəmadılar? O qəflətdən ayrılmadılar. Elə öləndə də cahil formasında öldülər. Allah təhzərat buyurur ki: "Allah şəhət eləmir bucura cahil yaşayan insanlardan və zəlalətdə ölən insanlardan. Leysə fihim silatun abver minəl kitab" izatul ya haqqəti ilavəti bu insanlar o dərəcədə bədväxt insanlardı ki, adətən yaxşılıq insanı sevindirməli idi. Düz sözlər insanı xoşa gəlməli idi. Həqiqətə insanın məhəbbəti olmalı idi. Ədalətə insanın məhəbbəti olmalı idi. Hətta zahirən də insan e, özün onların qarşısında necə deyim, əy məsədə sındırmasa da daxilən görsən ki nə olur insanlar o qədər zalımlar olub ki həqiqə etiraf edir. Məsələn Nəmurət Hazreti İbrahimi o tonqalın içərisində tonqaldan, alovdan gül səhət çevrilmiş bir vəziyyətdə görəndə dedi ki nə gözəl İbrahimin Allahı var imiş. İbrahimin Allahı nə gözəl idi imiş. Çünki özünün ixtiyarı olmadan da nəyənir? Bu həqiqə nədir etiraf edilir. Ya dəfələrlə olan din düşmənləri, ya Əl-Ər-Rəssulun öz düşməni olan və dinin düşməni olan Muaviya ki, dəfələrlə etiraf edib ki, e, həqiqət e, də həqiqət yolunda Əli idi və həqiqət yol həqiqətən də Əli idi. Biz bunun yerini qəsb etmişik. Və bənu Əmiyyə başqa hakimlər zalımlar, hamısı buna dəfələrlə etiraf edib və Əl-Ər-Rəssulun şəhadət xəbərini eşidəndə deyirlər Muaviya ağladı və dedi ki, ay dünyanın türkləri rahat nəfəs ala bilərsiz, da müharibənin, müharibə meydanlarının aslanları, şirləri yerinədər, dünyasını dəyişdilər. Bununla belə bu dəstdadan ki, həzrət danışır, bunlar deyir, o qədər çirkinləşmişdi. Bunların yanında e, Quran həqiqi tilavəti, Quranın həqiqi oxunuşu, Quranın həqiqi izahı və təfsiri olan zamanda buların nəzərində Qur'an'dan qiymətsiz bir şey yoxdur. Təqribən bu belə deyə olarlar ki, məsələn, hər hansı bir şeyə mənim nifrətim var və ya hər hansı bir şeyə mənim məhəbbətim var. Bular müxtəlif formalarda olanda mən onlara nifrət və məhəbbət eləyirəm. Məsələn fərz eləyək ki, məsələn deyəndə bir yemək düzdə olanda ondan çox xoşum gəlir. Şit olanda ondan çox acığım gəlir. Fərz eləyək bu cür ha? Hə? Bu Qurandır. İnsanın həqiqətdən xoşu gəlir. İnsanın elmindən xoşu gəlir. İnsanın düzgünlükdən xoşu gəlir. Haqqə tilavəti olanda Qurani-Kərim hər şeyi xoşa gələn formada deyir. Bunlar o qədər bədbəxtlər ki, Qur'an düzgün oxunanda, Qur'an düzgün təfsir olunanda, Qur'an düzgün çatdırılanda, Qur'an Allah deyən kimi, elə bil ki, cəryan eləyəndə cəmiyyətin içərisində bunların nazarında Qur'andan uzus bir şey yoxdur, Qur'andan qiymətsiz bir şey yoxdur. Niyə? Çünki bunların meyllərinin əleyhinədir, əksinədir. Bunların meyllərinin əksinədir, əleyhinədir. Belə çıxır ki, bunlar nə istəyirsə, Qur'an onu təfsir eləməlidir. Məsələn fərzə Quranın bu ayəsini deyəndə ki, bu ayə flancası aiddir, bunların acığı gəlir ondan. Və kimə aid olmalı idi? Elə bir adama aid olmalı idi ki, bunların xoşucaz. Hətta bəzi bəhslərdə var ki, bəzi insanlar e, hətta Allah Taala'nın özünə irad elirlər ki, niyəsən flancası yaratdın ki, flancasının qarşısında gəldi, nə oldu deyandı. Flancası ilə rəqib oldu dəla. Elə, elə bil məsələn biri mən işlədiyim bir yerə bir nəfər də mənim kimi məsələn mütəxəssis göndərirəm. Mən o göndərənə nifrət eləyirəm ki, niyə görəsən bu mütəxəssisi göndərdi? Mən burda at çapırdım da sağa sola. Bu dərəcədə. Çedir. Şey Leysə fihim silatu avver, silatun avver min elkitab. Buların yanında Qur'an-ı Kərimdən qiymətsiz şey yoxdur. İzatuliyə həqiqət ilavəti. O zaman ki Qur'an düzgün oxunur. Qur'an düzgün çatdırıldı. Onda Qur'ana da qiymət vermirlər bular. Qur'ana da əhəmiyyət vermirlər. Deməli, velə çıxır ki, Qur'an da bulardı, yəni bunlar fikirləşəni deməli idi, onu çatdırmalı idi. Ondan sonra buların nazarında qiymətli olur. Nəzə şey məsələn, veril həyatda tarixdə də belə bir şeylər yoxdur. İnsanlar var Qur'anın məsələn bəzi ayələrindən ayit ney evlər, bayraq evlər, ki bununla o yanaşı yoxdur. Bəzi ayələrdən də tapdıyılar. Aradan götürülürlər. Ki Allah təala Qur'an-ı Kərimdə Bəqərədir desən, Bəqərə ya yə əminon, no əmeno bəzən və nəkfrü bi bəzən biz bəzə Qur'anın bəzisinə inanırıq, bəzisinə inanmırıq. Görsən məsalan fərz edək, Qur'an "Lillahi ələmnəsi Həccülbeyt, Hicrülbeyt" məni istəyə ilahi səbəblə və 50 dəfə Həccə gedib. Allah Qur'an Həcc-i vacib eləyib, kimin istəyatı var. Görsən 50 dəfə Həccə gedib. Amma gəl məsalan Qur'an bir yerdə Həccə getməyi vacib eləyib, beş yerdə hicabı baş bağlamağı vacib eləyib. 5 dəfə həccə gedib bir dəfə başını bağlamır. Müəmmə nədir? Bəzə və nə kifrə bəz. Quranın həcc ayəsini oxuyanda onun üçün görsən əməllə başdır, belə də qan ad açır. Niyə? Daha mən də o ayə 5 dəfə əməl eləmişəm məsələn. Amma gəlib bu ayəki bunun bu günki vəziyyətinə lähnədir. Onu oxuyanda məsələn görsən onun acığı gəlir və tez başlaya başqa qanuna əratmağa, başqa yerə yönəlməyə. Deyəndə ki, məsələn fərz edək Quran habelə hə, bir ehsan verir. Görsən deyirsən ki, Allah Teala Quranda məhsunun kəlməsi eləyir, nə qədər işdədir. Ehsan edənlərdən xoşu gəlir. Onda bunun xoşuna gəlir Quran. Amma Quran deyəndə ki, Allah içkiyi haram eləyib, qumarı haram eləyib, içki satmacı ilə dün dükanında içki var, başlaya nədir? Orda Quranun nəzarəndə düşür aşağı. Hazrat müəllim ki, buların bu dəstə adamların yanında Quran düzgün oxunan zamanda Qurandan qiymətsiz bir şey yoxdur. Və la sil'atun anfak bey'an və la aghla samanan minəl kitab izahurrifa an mawaziə. Buların yanında e, mənfəətli alver və mənfəətli cins kala amtaə və qiymət cəhətindən ən yüksək qiymətli heç bir şey yoxdur Qurana nisbət, yəni bulara nəzərində ən böyük alver Qurandır, ən böyük qazanc gətirən Qurandır, ən üstün qiymətli şey Qurandır. Na vaxt izahur rifə ən mevaziə acıb söz deyir. O zaman ki Quran öz həqiqi yerindən təhrif olunma Baş belə çıxır ki, Quranın ayəsi düzgün tərcümə ollanda, düzgün təfsir ollanda, düzgün elə Allah nə demək məqsədi o çatdıranda, bunların yanında Quranın zərrə qədər qiyməti yoxdur. Amma elə ki Quran təhrif olundu, təhrif olunmuş formada təbliğ olundu, təhrif olunmuş formada çatdırıldı. Bu qurbanlar Quran, bunların yanında ən əziz bir kitabdır. Hətta əksər hallarda götürüb başlarının üstündə bayraq eləyirlər, öpüb gözlərinin üstünə qoyurlar. Niyə? Çünki bunların xeyrinədir gəlir. Axı Quran bunla zidddir. Necə xeyrinədir? Onu təhrif edib buna aid elirlər də. Təhrif edib buna aid elirlər. Sözü buna tərəf yazılırlar. Ha belə olanda Quran 1-cidir bunların nəzarində. Amma əksinə olanda, əksinə olanda Quran həqiqətin elə necə lazımdı oca çatdırılanda onların yanında qiymətsiz olar. Məsəl Əli əleyhissalam Eh, biya Quran deyirlər, yazdı ki, bindi də zahirən İmam Zaman Əleyhissalamın yanındadır. Bütün məarifə, təcvidi, təfsiri, onun şəhnin üzülü, həmmisin gətirdi ki, götürməyə çətinliklə yğılmışdı da, çünki o qədər böyük idi. Bu Allahın Qurana buç tapıtdı deyə də çı sünnət peyğəmbər bizə bəs. Yəni bu Quran var bizdə, bu Quranın özü bəsdir, təfsiri lazım deyil. Bu Qurana zərrə-qədər qiymət vermə. Niyə? Çünki nə idi? E, bu Quran düzgün təfsir olunmuşdu. Öz mədrasında deyilmişdi. Amma görsən e, təhrif elədılar başlarının üstündə saxlandılar. Hətta o dərəcəyə qədər Qurandan gəldilər alət kimi istifadə elədılar da. Vurdular niziyə qaldırdılar, güyəcək qoy vursunlar, tapdalasınlar. Bu cür. Valla inlahum. Ay bu barədə həzrət Peyğəmbərdən e, bir dənə də səhəvəs e, var. Allah Taala'nın dilindən deyir al həzrət Peyğəmbər ki, qala Allah Cəllalü Cəlaluhu ma amena bi man fassara bi ra'yihi kalami. Ki mənim kəlamımı öz rəyinə uyğun təfsir eləsə, o mənə iman gətirməyib. Baxmayaraq ki, iddələyir iman gətirmişəm, iddia elər ki, imanlıyam, təqvalıyam, bir xeyr o mənə iman gətirməyib. Və hədisə həzrət Peyğəmbərdən bir başqa hədis də var ki, deyir: Əşədü məyütə xəv və ələ ümməti səlasun. Ən çox qorxduğum şey, ümmətim üçün ən çox qorxduğum şey 3 dənə şeydir ki, bunlar bu cəhətdən çox qorxuram ki, mənim ümmətimi bu məhv eləyə. Biri zulməti aləmin, biri aləmin sürüşməsidir, aləmin yolazmasıdır. Ovcu dəl münafiq, cidalu münafiqin bil Quran İkinci o şey ki mənim ümmətimi məhv eləyər, münafığın gəlib Quranla cidal eləməyi, Quranla bəhs eləməyi. Baxın nə qədər münafıq var yer üzündə müsəlmanların arasında. Hamısı da əllərində nəyə əsas tuturlar? Qurana əsas tuturlar. Bizə deyirlər başqa heçinə deməyin. Ancaq Quran, sünnənə hadis yadımız qəbul eləməyir. Niya hazıca qabul edəmlər. Çünki o hədislər bu bizim başa düşmədiyimiz ayələri düzgün izah eləyir. Buna görə də bunlar istəmirlər izahı. İzahan istəmirlər. Elə bunlara lazımdır belə üstü bağlı qalsın və onların fəsatları nə olmasın, açılmasın. Həzrət deyir, "Ba ümmətimə qorxduğum, ən çox qorxduğum şeylərdən biri də budur ki, münafıqların nədir? Gəlib nənəməyi Quranla mübahisə, cidal eləməkləri əllərində Quranı əsas tutacaqlar. Necə görürsüz? Va Quran belə deyir. Quran belə buyurub. Amma Quranı da öz rəylərinə nəyəcəklər? Təfsir eləyəcəklər, əsaslandıracaqlar və ümməti cəhənnəmə aparacaqlar. Av dünya takta tə, urigabə kul və qorxduğum şeylərdən ən böylərindən də biri o dünyadakı susun boynlarınızı qırır. Yükləyibsiz dünyanı boynunuza, susun boynlarınızı qırır. Çünki burada da həzrət o ə e, ikinci üçüncü hissəsi 1 2 birinci ikinci hissəsi Əleyhəssəlamın -əl sözlərinə nüfuzsə düşürdə. Bir dəstə alimlərdir ki, zəlalətə düşdülər, sürüşdülər və bir dəstə münafıqlardır ki, nə edərlər? Qur'anı, Qur'anla cədal edədilər. Münafıqdır Qur'anla cədal edir və Qur'anın vasitəsi ilə Qur'anın enir hökmə sındır. Baş həzrət buyurur ki, məsələ budur da. Bunlardan Allahə şahid eləyirəm ki, yaşadılar, cahil öldülər, cahil. Onların yanında Quran düzgün oxunanda, düzgün təfsir olanda qiymətsizdir. Onların yanında Quran təhrif olanda, Qurandan qiymətli bir şey yoxdur. Vəla indəhum ənkaru minəl məruf, mərufdan müncər şey yoxdur onların yanında. Yəni onların yanında ən elə bil necə deyirlər, tanımayan bilinmeyen, əhəmiyyət verilmeyen işlərdən ən yüksəsini məruf olan işlərdir. Yaxşı olan işlərdir. Yəni bürkün necə başqa ayələrdə və başqa hədislərdə də deyir ki, mərufu müncərə, münçarı isə mərufət sevərmisiniz də? Ki İmam Hüseyn əleyhissalam deyir ki, görmürsüz yaxşılar pis kimi qələmə verilir, pislər isə yaxşılar kimi qələmə verilir. Və la inda mənkəru'l-məruf, və la ərəfu'l-məlumunkər. Onların nəzərində pisdən yaxşı bir şey yoxdur. Yaxşıdan pis şey yoxdur. Pisdən də yaxşı bir şey yoxdur. Onların nəzərində oturur. Haqlı tanınır, haqsız tanınır. Haq yerinə hağlı, da haqsız. Haqsız tanınır. Haq yerinə hağlı da haqsız. Haqsız yerinə haqlını divana çəkdilər. Ki yaxşılarının hamısı Qara nəzərində pis pislərin hamısının yaxşı İmam Hüseyn əleyhissalam dediyi dünya arxasını çeviribdir insanlara, bizlərə. Qəhqəri arxa tərəfin çevirib görmürsünüz deyir ki, haqqı əməl olunmur, batilə batildən çəkindirilir və görmürsüz ki, tamam yaxşılar, dəyərlər insanların nəzərində nə olub? Pisliyə çevrilib. Pislər və o necə deyirlər qiymətsizlər də nəyə çevrilib yaxşılığa çevrilib insanların yanında əhəmiyyətlidir və sallallahu alayhi ve selleyin ağa nəbiynə vale tahirə